Üçüncü festivalın açılışını salamlayıram. Bu artıq ikinci dəfə keçirilir. Respublikamızın bütün bölgələrini əhatə edir. Bizi sevindirir ki, bu müsabiqəyə getdikcə daha çox deməli, tamaşaçı auditoriyası qazanır, eyni zamanda iştirakçı auditoriyası qazanır. Bura çoxlu sayda deməli, yaradıcılıq məktəbləri, musiqi məktəbləri, dərnəklər, rəsm müsabiqəsinin deməli, aparılmasında iştirak edən müxtəlif müəllimlər, şagirdlər və s. qatılırlar və biz bu miqyasın getdikcə böyüdüyünün şahidi oluruq. Bu il 1065 təsəvvürlü uşaq və yeniyetmə burada müsabiqədə iştirak edir. Onun üçün biz burada iki kateqoriya, yaş kateqoriyası müəyyənləşdirmişik. 12 yaşa qədər olan uşaqlar və 12 yaşdan 17 yaşa qədər olan yeniyetmələr, gənclər. Və biz onların arasında seçim aparmışıq. İştirakçılara diplomlar təqdim olunubdur. Nominasiyalar üzrə müxtəlif nominasiyalar var. Ayrı-ayrı təşkilatlar tərəfindən, o cümlədən Mədəniyyət Nazirliyi, Dövlət Rəsm Qələsi tərəfindən, Rəsm Mərtifaqı tərəfindən, Kətai Sənət Mərkəzi tərəfindən və s. Yəni, hər bir deməli, bu tədbirin təşkil olunmağında iştirak edən qurumlar öz nominasiyası üzrə müxtəlif deməli, diplomları sizlərə təqdim edəcəyik. Biz görürük ki, müsabiqə ilə indikini müqayisə edəndə görürük ki, bir xeyli daha yaxşılığa doğru irəliləyiş var. İstedadlı uşaqların cəzalandırılması daha professional şəkildə aparılır və məktəblərdə yerlərdə ilkin seçim turunda buna çox diqqət yetirilir ki, bu cəlb insanların işləri, uşaqların işlərinin yəni bədii tərəfdən kamilliyi daha çox olsun. Ona görə biz bütün burada iştirak edənlərin hamısına öz təşəkkürümüzü, minnətdarlığımızı bildirmək istəyirik. Bu balacaları təbrik edirik, onların valideynlərinə çox sağ olun deyirik. Burada Rəssamlar İttifaqı, Xətai rayon icra hakimiyyətini, çox başqa təşkilatların dəstəyi, köməyi olunduğu sərginlərə gətirilməsində istər media dəstəyi baxımından çox minnətdarlığını bildirmək istəyirəm. Bizə yaxından kömək göstərilər, istər də deməli, bu tədbirin təşkil olunmalıdır. İndi də sözü Xalq Rəssamı Azərbaycan Rəssamlar İttifaqının katibi Professor Ağayı İbrahimov verir. Buyurun ağayı. Əziz balalar, hörmətli qonaqlar, həqiqətən də bu ikinci festival, sənət festivalı böyük bir bayrama çevrilir. Buna görə ki, bizim respublikamızda 2000-ə yaxın bizim balalarımız iştirak edir və belə də istəndirən böyük əhəmiyyət ondan ibarətdir. Bizim balalarımız, bizim gənclərimiz öz xalqını, dövlətinin keçmişini bilir və çox qalim mən çox düzgün qeydirdi ki, hər sərgidə bizim bağlarımız daha da peşəkar işləyirlər. Və deponuda rəhmələrin böyük səyi var. Ümumiyyətlə, bizim dövlətimizin siyasəti mədəniyyət öncəsindədir. Və bələdirik sərgilərin olması, bələdirik dahilərin olması əlbəttə bizi sevindirir. Mən istəyərdim ki, biz hamımız bağla, Zahid müəllimin bu layihəsinə görə hamımızına əl çəkdik. Və ona yeni-yeni uğurlar arzulayan və hamısı öpürəm çox maraqlı işlərlə, yəqin ki, sonra nominansiyalara qalib mənim gedəcəyim. Çox sağ olun. İndi də sözü istəyərdim Azərbaycanın tanınmış sənət şurası Əməkdar İncə Sənət Fərimi, Profesor Ziyadxan müəllimə deyə bilmərim. Buyurun, Ziyadxan müəllimə. Əziz valideynlər, əziz sənət sevənlər, əziz müsabiqə iştirakçıları. Mənim önümdə fikirlərim dediyi kimi doğrudan da ildən ilə Respublikamızda rəssamlığa müxtəlif yaşlı uşaqlar tərəfindən maraq kifayət qədər olan mənzərədir. Çox maraqlı bir mənzərə izləndir. Uşaqların heç biri hələ bir peşə seçməyiblər. Ancaq bu peşə seçməməkdən qabaq da hamısı rəssamlığa həvəs göstərməkdədir. Digər tərəfdən də ölkəmizdə müxtəlif peşələrə gələn adamların da rəssamlığa meyli güclənməkdədir. Və çox sevinirəm ki, bugünkü ikinci respublika müsabiqəsində iştirak edən uşaqlarda da bu sevab var. Bu sevabı biz görürük, dəyərləndiririk bütün səviyyələrdə. Ona görə də mən həm bu uşaqları təbrik edirəm, onların valideynlərinə, müəllimlərinə də uğurlar diləyirəm. Mən də öz təşəkkürümü bildirmək istəyirəm, Zahid müəllim.
O doğrudan da çok əziyyət çəkir bu tədbirlərin təşkil olmaqda və Xətai Sənət Mərkəzi bu üzərində bəlkə də öz missiyasının daha artıq bir missiyanı görmüş olur və bu çərçivələri təşkil edir. İndi də sözü Hürməti Zahid Məhəmmədə Xətai Sənət Mərkəzi rəhbəri. Hamınızı salamlayıram. Bu müsabiqə həqiqətən möhtəşəm müsabiqədir. Azərbaycan Uşaq Təhsil Festivalının müsabiqəsidir. Düzdür, çox işlər görmüşük, çox uşaqlar əsər göndərib. Bu fərqli təhsillər əldə olunur. Buradan əsərlər seçilir. Bakıda 24-də inşallah uşaqlar dışına seçilmiş əsərlər festivala dəvət olunmadan burada canlı işləyəcəklər. Fərqli nominasiyonlarda təşəkkürnamələr veriləcək. Təşəkkür edirəm. Mən sözü bu qədər. Burada iştirak edilmiş uşaqların yenilədiyimiz kimi əsərlərin burada yəni nümayiş olan bütün uşaqlara diplomlar, təşəkkür namələr artıq verilibdir. İndi biz nominasiyalar üzrə onları elan edəcək, bu diplomlar da veriləcək. Ayrı-ayrı deməli məktəblər ki var, dərnəklər var, onlar burada iştirak ediblər və o deməli məktəblərə də bizim adımızdan bir təşəkkürnamə hazırlanıb. Onları da təqdim edəcəyik. Mən xahişim ondan ibarət ki, Gülşah xanımların adlarını oxuyacaq və bazı insanlar bura şərait yaradın ki, uşaqlar tez çətsinlər, yaxınlaşsınlar, diplomlarını alsınlar. Bu şərait yaradı bilməniz üçün sakitçiliyə əməl edilməlisiniz, əksi təqdə eşitilməyəcək onların adı və burada bir kanun yaranacaq. Və mən bizlə bərabər bütün bu tədbirlərin təşkil olmaqda yaxından iştirak elədiyinə görə Xətai rayon icra hakimiyyətinə hörmətli Kənan müəllimin dil çalındı təşəkkürünü bildirmək istəyirəm. Naxçıvan Muxtar Respublikasının başındakı nümayəndəliyinə, daim nümayəndəliyinə təşəkkürünü bildirmək istəyirəm. Hər zaman bu sərgilərin açılışında bizimlə birlikdə bütün təşkilatı məsələlərin həllində bizə çox yaxından kömək göstərirlər. Həmişə deməli, hər hansı bir istəyimiz əgər qarşımız olarsa, böyük məmnuniyyətlə və vaxtında tez yerinə yetirirlər. Ona görə onlara da bütün valideynlərin adından, bütün təşkilatçıların adından minnətdarlıq bildirirəm. Çox sağ olun. Bu da Uşaq Yaradıcılıq Məktəbinin rəhbəri Lalə xanım. Tez olun, buyurun. Əziz uşaqlar, hörmətli qonaqlar, sənət xadimləri, Zahid müəllim, Ağəli müəllim, mən təşəkkür edirəm ki, bu layihədə bizim Azərbaycan Respublikası Təhsil Nazirliyi 3 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzi də iştirak edir və biz bugün Təhsil Nazirliyi tərəfindən və mərkəzimizin tərəfindən Məktəb Həyatı nominasiyası üzrə 2 diplom hazırlamışıq. Bugünkü yaş kateqoriyasına görə bir də sabah mən bildiyimə görə yuxarı yaş kateqoriyası olacaq. Və mən bugün istərdim bu diplomdan Azərbaycan Respublikası Təhsil Nazirliyi, 3 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzi, Azərbaycanın 2-ci Respublika Uşaq Rəsm Festivalı çərçivəsində elan olunmuş müsabiqənin yekun sərgisində Məktəb Həyatı nominasiyası üzrə tərtib olunur. Qafarova Türkan, xahiş edirəm Türkan yaxınlaşsın və öz diplomunu götürsün.